Hər vaxtınız xeyir olsun əziz izləyicilər, hər birinizi salamlayıram. Bugün mən sizlərə İrem vəsaitinin 9-cu siniflər üçün nəzərdə tutulmuş 30 sınaq vəsaitindən sınaq 5-in izahını vermiş olacağım. Birinci sual. Miqdar sayının növlərinə əsasən yanlış bəndləri seçin. Müəyyən miqdar sayı quruluşuna görə sadə, düzəltmə mürəkkəb olur. Müəyyən miqdar sayı quruluşuna görə sadə və mürəkkəb olur. Düzəltmə olmur. Demək 1 yanlışdır. Özündən sonra gələn isim əsasən təkdə tələb edir. Bəli, müəyyən miqdar sayından sonra gələn isim təkdə olmalıdır. 2 doğrudur. 2 doğru olduğuna görə 2 olan cavabı çıxaq. Qeyri-müəyyən miqdar sayı quruluşca 3 cür olur. Bəli, qeyri-müəyyən miqdar sayı quruluşca sadə, düzəltmə, mürəkkəb ola bilir. Özündən sonra gələn ismi həm təkdə, həm də cəmdə tələb edə bilər. Bu da düzgün fikirdir. Kəsr sayılar quruluşuna görə 2 cür olur. Səhvdir. Kəsr sayılar quruluşca yalnız mürəkkəb olur. 6. Digər sayılardan fərqli olaraq ismin xüsusiyyətlərini daşıya bilmir. Kəsr sayıları ismin xüsusiyyətini daşıya bilir. Cavabımız olur 1, 5, 6 C variantı. İkinci sual. Cümlələrin birində say işlənməmişdir. Ağaca sürükənmiş payalardan birini, baxın birini, biz bunu ikisini sözünü deyə bilirik. Demək burada say var. Onlar qarı yara-yara bir-bir postlara çıxdılar. Burada say yoxdur. Eyni sayın təkrarından əmələ gələn söz say yox, zərf hesab olunur. Cavabımız B variantıdır. C variantında 10, D variantında 60, E variantında 2 saydır. Üçüncü sual. Sual işarəsinin yerinə yazıla biləcək sayı müəyyən edin. Demək, qeyri-müəyyəndir, amonimdir. Şəkilçi artıraraq isim, say, zərf, feil düzəltmək olur. Demək, qeyri-müəyyəndir. Qeyri-müəyyən deyirsə, biri çıxaq. Sadədir deyirsə, çoxdan çoxla əmələ gəlir, çıxaq. Bir qədər də mürəkkəbdir, çıxaq. Amonim deyir, xeyli amonim ola bilməz, çıxaq, qalır çox. Çox həqiqətən qeyri-müəyyən miqdar sayıdır. Çox amonimdir. Çox adam. Əgər çox adam dedikdə çox sözü isimlə bağlıdırsa, burada nədir? Saydır. Bir də var. Deyirəm, çox gözəl. Çox sözü sifətin əvvəlində işlənirsə, ədat olur. Sadədir, düzdür, amonim düz oldu. Şəkilçi artırmaqla isim, məsələn, çoxluq. Çox sayından çoxluq ismə belə gələr. Say, məsələn, çox sayından çoxlu sayı əmələ gələr. Zərf, çoxlu danış dili, çoxlu sözünü hərəkətlə bağlı olsa zərf kimdə işlədə bilərik. Feil kimdə çox sayından çoxalmaq feil əmələ gələr. Demək, cavabımız olmalıdır B variantı. Dördüncü sual. Qeyri-müəyyən miqdar sayı işlənmiş cümləni müəyyən edin. Aşıq 1-2 qurtu. Belə burada 1-2 nədir? Qeyri-müəyyən miqdar sayıdır. B variantında 1000 müəyyən miqdar sayıdır. C variantında say yoxdur. Burada bircə ədatdır. D-də say yoxdur. E variantında 30.000 müəyyən miqdar sayıdır. 5-ci sual. Hansı nümunələrdə say işlənmişdir? Azlıq, çoxluq say deyil, saydan düzələn isimlərdir. Ona görə 1 olan cavabı çıxırıq. Onun bütün qiymətləri kafidir. Say yoxdur. Burada 2-də çıxırıq. Çoxu saydı. 4-də 1 saydı. 5-də çox saydı. Cavabımız C variantıdır. 6. Hansı söz say kimi işlənmir? Burada 2-2-dir. Bayaq da qeyd elədik. Eyni müəyyən miqdar sayının təkrarından əmələ gələn sözlər say yox, zərf hesab olunur. 7. Hansı sayların aid olduğu isimdə mütləq cəm şəkilçisi işlənməlidir? Sıra sayından sonra gələn isim təkdə də ola bilər, cəmdə də ola bilər. Ona görə bunu götürmürük. Çox sayından sonra gələn isim təkdə də ola bilər, cəmdə də ola bilər. Bir qədər sayından sonra gələn isim təkdə olmalıdır. Cavabımız 4, 5, bir sıra bir çox. Yəni bir sıra bir çox sayından sonra gələn isimlər mütləq cəmdə olmalıdır. 8. Hansı birləşmələrdən numerativ sözü silsək, əşyanın sayına təsir etməz? Yəni, kəmiyyət fərqi əmələ gətirməyənləri tapmalıyıq.
Bir vaqon kartofdan bir kartof əlbəttə ki fərqlənir. Bir, kəmiyyət fərqi əmələ gətirir. İki ayaqqabıdan iki cüt ayaqqabı da fərqlənir. 2-yi də silək. Bir dəst kostyum. Demək, bir dəst kostyum, bir kostyum. Yine bir dənə kostyum qalacaqdı. Ona görə 3'ü götürürük. 2 ədəd alma yine 2 olaraq qalacaq. Bir baş soğan yine 1 olaraq qalacaq. Cavabımız olur A variantı. 9. Cədvəldə uyğun cümlələri seçin. Miqdar sayı işlənmiş cümlə, sıra sayı işlənmiş cümlə, ortaq da yəni ki, hər ikisi işlənmiş cümlə. Şeyxin gətirdiklərini 100 metr uzunluğa, burada 100'dür, 5'dir, bu nədir? Müəyyən miqdar sayıdır. Ona görə 1'i götürərik. Onbaşı əsə-əsə barmağını Məlik Musaya uzatdı. Burada yoxdur. 2'yi çıxaq. 3. Sıra sayı işlənmiş cümlə. 3-cü cümlədə sıra sayı yoxdur. 4-cü cümlədə 15-ci sıra sayıdır. İndi həm miqdar, həm də sıra. 1, 2. Bunlar miqdardır. Burada sıra yoxdur. Demək, bir neçə miqdardır. Qeyri-müəyyən miqdar sayıdır. İkinci də sıradır. Cavabımız olur C variantı. 1, 4, 6. 10-cu sual. Say işlənmiş cümləni müəyyən edin. Bağ olduqca böyük ərazini əhatə edirdi. Burada say yoxdur. Gümüşü saqqallı ona nurani görkəm verirdi. Yoxdur. Deyəsən kimsə onlara qonaq gəlmişdi. Yoxdur. Bayaqdan bircə kəlmədə danışmayan usta dilləndi. Bax, burada bircə, yəni bir saydı, C ədaddır. 2C də deyə bilərik. Cavabımız D variantıdır. Birincilik say yox, isimdir. İndi isə keçək mətnlərə. İlk mətnimiz kənara qoy mətnidir. Mətni özünüz oxuya bilərsiniz. İndi keçək sualların izahına. 11-ci sual. Mətndə altından xətt çəkilmiş sözün fərqli mənada işləndiyi nümunəni müəyyən edin. Mətndə altından xətt çəkilən söz hansıdır? Son. Ən pis qərar qərarsızlıqdan yaxşıdır. Probleminizi yerindəcə həll edin ya da kənara qoyun, yoxsa o sizi bütünlüklə ələ alacaq. Bu ələ alacaq burada işlənibdir məcazi mənada. Bizə deyir ki, fərqli mənada. Orada məcazi mənada işlənibsə, biz həqiqi mənada işlənəni tapmalıyıq. Dincini almaq. Bu nədir? Məcazidir. Bahadır mahut almaq fikirlə mağazaya daxil oldu. Mahut parça növüdür və onu həqiqətən almaq olar. Demək, cavabımız olmalıdır. B variantı. Boynunu almaq məcazidir. Cəngini almaq məcazidir. Dövrüyü almaq yeni məcazidir. Cavabımız olur B variantı. 12-ci sual. Mətnin sonuncu abzası əslində 2 abzasdan ibarətdir. İkinci abzasın ilk sözünü müəyyən edin. Demək, baxın. Burada beləliklə yazdıqda, yəni artıq nə edir? Fikrini yekunlaşdırır. Ona görə də cavabımız olmalıdır D variantı. 13-cü sual. Hansı aforizmlər mətnin ideyasına daha çox uyğundur? Yanlış qatara minmisənsə, koridorda əks tərəfə qaçmağın faydası yoxdur. Xeyr, bunu mətndən ilə də əlaqələndirə bilmərik. Fəlakət içində qərar verə bilmək qurtuluşun yarısıdır. Bəli. Məsələn, orada deyir bir şey, yəni boş-boşuna çox düşünməkdən bir fayda gəlməyəcək. 2'yi götürərik. Çox insanla tanış, az insanla düşün, tək başına qərar ver. Yox, bu mətndə belə bir şeydən danışılmır. 3'ü götürmürük. Qərarlılıq kəskin bir bıçağa bənzəyir. Bir dəfə dümdüz kəsər. Qərarsızlıq isə küt bıçağa bənzər. Kəsdiyi yeri parçalayar və yaralayır. Bax, bu da yenə mətndən əlaqəlidir. Böyük işlər görmək üçün elə yaşamalısan ki, sən ki heç vaxt ölməyəcəksən, bunu götürə bilmərik. Cavabımız olur A variantı 2-4. 14-cü sual. Hansı cümlə ilə mətnin əsas hissəsini genişləndirmək olar? Bugün tələbələrdən bir neçəsi dərsə gəlməmişdi. Məsələn, biz bunu girişə yaza bilərik. Bu cavab
professor da güldürdü. Bunu əsas sizə yazmaq olar. Hara yazmaq olar? Məsələn, burada nə yazdı? Sadəcə stəkanı masanın üstünə qoymaq lazımdır. Bəzilər güldü, bəzilər güldüdən sonra bu cavab professor da güldürdü cümləsini qoya bilərik. Cavabımız demək olur B variantı. Professor dünya tarixi fənnini tədris edirdi. Girişdə bu haqda məlumat verə bilərdi. İnsanın çətin anlarda necə davranması onun əsl kimliyini ortaya çıxarır, nəticə olar. Professor dərhal dərsə başladı. Bu da giriş hissədə olardı. Cavabımız olur B variantı. 15. Mətndə qarşısında şərhlər qoyulmuş sözlər əsasında cədvəldəki yanlış fikirləri seçin. Qarşısında sözlər qoyulana baxaq. Şərhlər qoyulana. Stəkanın çəkisi, birinci söz demək, çəkisi sözüdür, stəkanın çəkisi. Problemin çəkisi, hər iki söz çəkisi sözüdür. Stəkanın çəkisi həqiqi, problemin çəkisi məcazidir. İndi baxaq. Yanlışları istəyir bizdən. Həqiqi mənada işlənmişdir, bu doğrudur. Biri çıxaq. Cismin verdiyi zərər mənasında işlənmişdir. Xeyr, 2 yanlışdır, ona görə 2'yi götürək. Cismin ağırlığı mənasında bu birinciyə aid idi. 3 yanlışdır, 3'ü də götürək. Məcazi mənada işlənmişdir. 4 doğrudur, 4'ü götürmürük. Mətnin fərqli tərkib hissələrinə aiddir. Demək, birincisi giriş hissəyə aiddir. Sonuncusu isə nəticə hissəyə aiddir. 5 düzgün olduğuna görə götürmürük. Cavabımız olur Y variantı. 2, 3. 16-cı sual. Mətnin məzmununa əsasən ehtimal etmək olar. Professor bugün dərs keçmək istəmirdi. Xeyr. Tələbələr çox səs-küylü idi. Xeyr. Tələbələr professora hörmət etmirdilər. Xeyr. Professor tələbələri həyata hazırlayır. Bəli, həyatdan belə bir nümunə gətirməkdən həyata hazırlaya bilər. Cavabımız olur D variantı. 17. Mətndə əvvəlində rəqəm yazılmış hansı cümlələrdə bütün sözlər həqiqi mənada işlənməmişdir. Yəni, məcazi olanları tapmalıyıq. Bir gün professor əlində bir stəkan su ilə auditoriyaya daxil oldu. Burada məcazi heç nə yoxdur. Mənim əsas sualım belədir. Əgər mən əlimi tərpətmədən bu stəkanı 2 dəqiqə əlimdə saxlasam nə baş verər? Bax, bu baş vermək məcazidir. 2'yi götürürük. Bəs bu stəkanı bütün gün əlimdə saxlasam, bu yox. Mənə də bu cavab lazım idi. Bu da yox. Sən bir məsələ haqqında 2 dəqiqə düşünsən, o sənin yanında olacaq. 2 saat düşünsən, o sənin içəridən yeməyə başlayacaq. Hər hansı bir məsələnin insanı içəridən yeməyi də nədir? Məcazi mənadadır. Demək, yazmalıyıq cavabımız D variantı. 18. Mətn məzmununa əsasən boş çərçivə daxilinə kontekstə görə hansı fikirlərdən yalnız biri uyğun gəlir? Baxaq çərçivəyə. Mənə bu cavab lazım idi. Yadda saxlayın uşaqlar, həyatdakı problemlərlə də ciddi mübarizə aparmaq lazımdır. Yalnız biri uyğun gəlir deyil. Burada məsələn, belə davranmaq lazımdır. Belə davranmaq lazımdır. Bax, bu uyğun gəlir. Bu fikir uyğun gəlir. Amma ikinci fikir uyğun gəlmir. Ona görə cavabımız Y variantıdır. Digərləri uyğun gəlmir. 19. Professorun fikrinə görə nə üçün problemləri çox düşünmək lazım deyil? Nə üçün problemləri çox düşünmək lazım deyil? Çünki professor ilə fikirləşirdi ki, çox düşünsək, o bizi daha da narahat etmiş olacaqdı. Ona görə çox düşünməyə ehtiyac yoxdur. Mətnə əsasən professorun xarakterinə aid 2 cəhət yazın. Demək, biz ona düşüncəli yaza bilərik.
düşüncəli. Sonra yaza bilərik uzaq görən. Bu fikirləri yaza bilərik. Keçək növbəti ikinci mətnimizə. Mətnin suallarına baxaq. 21-ci sual. Hansı fikir 4-cü abzas üçün doğru müddəa hesab edilə bilməz? 4-cü abzas 1, 2, 3, 4-cü abzası oxuyaq. Taclı bəyim 1514-cü ildə Osmanlı Səfəvi arasında baş vermiş saldıran döyüşündə iştirak etmişdi. Bu döyüşdə onun əsir düşməsi ilə bağlı söhbətlər istər Osmanlı, istər digər mənbələrdə mübahisəli olaraq qalır. Səfəvi mənbələri Taclı bəyimin əsir alınmadığını, döyüşdən sonra itdiyini iddia edirlər. Türkiyəli məşhur tarixçi Faruk Sümer Osmanlı mənbələrinin iddialarının doğru olmadığını bildirərək Taclı bəyimin döyüşdən qaçıb Xoy hakiminin evində gizləndiyini, buradan Təbrizə gəldiyini bildirir. Bu bizim 4-cü abzasımızdır. İndi doğru müddəa, yəni doğru fikir hesab edilə bilməz. Tarixdə Taclı bəyin Çaldıran döyüşündə əsir düşməsi ilə bağlı fikirlər var. Bəli, burada qeyd olundu ki, demək, burada deyir, mübahisəli məqamdır. Bu haqda məlumat var idi. Tarixçilərin fikirləri üst-üstə düşməyə bilər. Bəli, fərqli fikirlər olduğuna görə deyə bilərik ki, üst-üstə düşməyə bilər. Tarixi mənbələrdə yanlışlıq ola bilməz. Xeyr, bu yanlışdır. Çünki yanlışlıq olmasaydı, belə fərqli fikirlər olmazdı. Tam dəqiq bir fikir olardı. Saray xanımlar da döyüşlərdə iştirak edə bilər. Bəli, 1514-cü ildə döyüşdə iştirak edib. Osmanlı Səfəvi döyüşü 16-cı əsrin əvvəllərində baş vermişdi. Bəli, 1514-cü il 16-cı əsrin əvvəllərindədir. Cavabımız olur C variantı. 22. Mətnə əsasən cədvəldəki doğru fikirləri müəyyən edin. Mətndə bu haqda məlumat var. Demək, Taclı Sultan gənc yaşlarında İsmaillə ailə qurur. Bəli, orada qeyd edir ki, Taclı Sultan Şah İsmaillə evlənərkən cəmi 14-15 yaşındaydı. Demək, bu haqda mətndə məlumat var. Səfəvi mənbələri Taclı bəyimin qaçıb Xoyda gizləndiyini iddia edirdilər. Səfəvi mənbələri Taclı bəyimin əsir alınmadığını, döyüşdən sonra itdiyini iddia edirdilər. İtdiyini. Demir ki, qaçıb Xoyda gizləndiyini demirdi. Qaçıb Xoyda gizləndiyini deyənlər, demək, başqa adam idi. Faruk Sümer Osmanlı mənbələrinin iddialarının doğru olmadığını bildirərək Taclı bəyimin döyüşdən qaçıb Xoy hakiminin evində gizləndiyini, buradan Təbrizə gəldiyini bildirir. Demək, 2 yanlışdır. 2 götürmürük. Taclı bəyim Səfəvi nəslindən deyildi. Bəli, Səfəvi nəslindən deyildi. Burada qeyd olunur ki, Taclı bəyim Mosullu tayfasından Həmsə bəy Bektaşlının oğlu Mihmat bəyin qızı idi. Səfəvi nəslindən deyil. 1-i 3-ü götürürük. Mətndə bu haqda məlumat yoxdur. Taclı Sultan döyüşlərin birində ağır yaralanır. Döyüşdə iştirak etdiyi qeyd olunur, amma yaralandığı qeyd olunmur. 4 haqda məlumat yoxdur. Şah İsmaildən sonra da Taclı bəyin hökumət işlərlə məşğul olur. Bəli, burada qeyd edilir ki, özü isə ara çəkişmələrlə ömrünün sonuna qədər təxminən 16 il dövlət iqtidarını əlində saxlamağı bacarır. Bu haqda məlumat var. 1, 3, 4. Cavabımız olur A variantı. 23. Mətnin neçənci abzaslarında fərqli fərziyyələr var? Baxaq. Demək, fərqli fərziyyələr var. 3-cü və 4-cü abzaslarında. Niyə? 3-cü abzasda qeyd olundu ki, məsələn,
Deyir, Taclı bəyimin səyi nəticəsində hökmdar onun canını bağışlamışdı. Bir çoxları bunu Əmir xan Mosul ilə Taclı bəyimin qohumluq bağlarının olması ilə əlaqələndirir. Sonra sonra da deyir ki, eyni şeysdən Ustaslı tayfasından olan Cahan Şah da yararlanmışdı. Demək, fərqli fikirlər var. O birisində deyir ki, 1514-cü ildə Osmanlı Səfəvi arasında baş verən Çaldıran döyüşündə iştirak edib. Birində deyir ki, əsir alınıb, birində deyir əsir alınmayıb. Yəni bax bu abzaslarda fərqli fikirlər var. Demək, 23-cü sualımızın düzgün cavabı olmalıdır C variantı. 24. Mətnə əsasən nəyin səbəbini müəyyən etmək mümkündür? Məhəmməd Mir Yusifin edam edilməsi. Burada mümkün idi. Bircə dəqiqə. Deyir ki, ən nüfuzlu böyük din alimlərindən hesab olunan Məhəmməd Mir Yusifi mərkəzlə məsləhətləşməmiş edam etdirdiyi üçün Şah İsmailin qəzəbinə tuş gəlmişdi. Demək, bunun səbəbini müəyyən etmək mümkündür. Şah İsmailin vəfatının səbəbini bilmirik. Şah İsmailin Əmir xan Mosulluya qəzəbinin. Əmir xan Mosulluya demək, Əmir xan Mosullu Baburla gizli əlaqəyə girdiyi üçün. Demək, bunu da səbəbini müəyyən etmək mümkündür. 1 də götürürük, 3-ü də götürürük. Cahanşah ustacılığının bağışlanmasının səbəbini bilmirik. Çaldıran döyüşünün baş verməsinin səbəbini bilmirik. Cavabımız A variantı 1-3 olur. 24. Mətnə əsasən dəqiq demək, daha doğrusu 25-ə baxırıq. Mətnə əsasən dəqiq demək mümkün deyil. Taclı bəyimin dövlət işlərində müəyyən çəkisi var idi. Bəli, var. Mətndə bu haqda məlumat var. Taclı bəyim öz tayfasından olanlar Şah İsmail vasitəsilə müəyyən vəzifələrə təyin etdirmişdi. Xeyr, bunu dəqiq deyə bilmirik. Çünki burada deyir ki, qeyd elədi ki, çünki eyni jestdən Ustaslı tayfasından olan Cahan Şah da yararlanmışdı. Yəni, yalnız onun Taclı bəyinin qohumları yararlanır deyə bilmərik. Səfəvi dövlətində Taclı bəyin bir müddət dövləti öz idarə edir. Bəli, bu haqda məlumat var. Səfəvi dövlətində hakimiyyət uğrunda mübarizə var idi. Bəli, çünki sonunda da qeyd elədi ki, təxminən 16 il dövlət iqtidarını əlində saxlamağa başladı. Ara çəkişmələr var imiş. Səfəvi dövlətinin tərkibində fərqli tayfadan olan insanlar var. Bəli, var idi. Çünki məsələn, orada Mosullu tayfasının da adını çəkdi. Cavabımız demək oldu B variantı. 26-cı sual. Taclı bəyim yalnızca öz tayfasından olanlara deyil, digər tayfaların nümayəndələrinə də hörmətlə yanaşırdı. Demək, mətnin hansı abzasına əsaslandırmaq olar? Burada 3-cü abzas əsasən. Yenə bax bu, çünki eyni jestdən olan cümləyə əsasən onu deyə bilərik. Cavabımız olur C variantı. 27. Mətnin giriş hissəsini genişləndirə bilən fikri seçin. Səfəvilər bu döyüşdə ağır itki ilə məğlub oldular. Bu cümlə ilə əsas hissəni genişləndirə bilərik. Taclı ona Şah İsmail'la izdivacdan sonra böyük hökmdarın verdiyi adıydı. Bu fikirdən bəli, Taclı Sultan deyə müraciət edirdilər. Bax, bu cümlədən sonra yaza bilərik. Yəni, giriş hissəyə yaza bilərik. Cavabımız olur ilə B variantı. Taclı bəy 1540-cı ildə vəfat etmişdi. Nəticə hissəyə yaza bilərik. Lakin bu məlumatlar öz təsdiqini tapmamışdı. Əsasa yaza bilərik. Məsələn, qaçmağı, əsir almağından bağlı məlumatlar deyə bilərik. Taclı Sultan yeri gəldikdə Şah İsmail'i qərarlarından döndürə bilirdi. Bunu da əsasa yaza bilərik.
28. Mətndə altından xətt çəkilmiş sözün kontekstə görə şərhinə uyğun cavabı müəyyən edin. Altından xətt çəkilən söz hansıdır? Jest. Burada jestdir. Burada jest sözünün mənası demək, görülən iş, edilən hərəkətdir. Cavabımız D variantıdır. Jest demək, bəli, burada ona qarşı edilən şey, yəni görülən iş, edilən hərəkət. D variantıdır cavabımız. 29-cu sual. Tazlı bəyin və Burla xatunun ortaq cəhətlərini qeyd edin. Burada Burla xatun haqqında məlumat verib, yəni biz buradakı məlumata əsasən deyə bilərik. Hər ikisi demək anadır, hər ikisi anadır. Sonra hər ikisi nüfuzlu ailənin qızıdır. Bax, bu cürə fikirlər deyə bilərik. 30. Tazlı bəyimin dövlət işlərinə müdaxilə edə bilmə gücü var idi. Mətndə hansı faktlar gətirərək, mətndən faktlar gətirərək əsaslandırın. Burada deyə bilərik ki, məsələn, deyir ki, Taclı Sultan Şah İsmail ilə evlənərkən cəmi 14-15 yaşındaydı. Bu yox, Şah İsmail Xətainin dövləti ilə bağlı verdiyi qərarlarda onun təsiri böyük idi. Bax, bu cümlədən əsaslandıra bilərik. Sonra burada o demək, Taclı bəyin səyi nəticəsində hökmdar onun canını bağışlamışdı. Bax, bunu da yenə bu faktdan əsaslandıra bilərik. Bugünkü mətnlərimizin izahı bu qədər. Sağ olun, növbəti izahlarda görüşənə qədər.